ilk Avropa oyunlarına 100 günün kalmasını oyunların alov koruyanları da özlerine məhsus şekilde qeyd ediblər. Atletler kendine toplaşan 100'dən çox könüllü ellerinde Novruzun atributlarından sayılan səməniyle birgə flashmob geçiriblər. Od koruyanlar flashmob zamanı oyunlara kalan günlerin sayını canlı şekilde əks etdiriblər. Qeyd edək ki, ilk Avropa oyunlarında 12 mindən çox könüllünün yarışlara cəlb olması gözlənilir.